Avropanın qəlbində yerləşən, müxtəlif mənşəli çoxsaylı insanları özündə birləşdirən, həyəcan verici və daim təəccübləndirən şeylərlə qarşılaşa biləcəyiniz bir ölkə. Elə bir ölkə ki, Avropa Birliyinin ən böyük iqtisadiyyatı və əhalisinə sahibdir. Xüsusilə avtomobil və kimya sənayesi ilə dünyada məşhurlaşıb. Göz oxşayan orta əsr memarlığı, bir-birindən gözəl şəhərləri, dörddə biri meşələrlə örtülü təbiəti, iç-içə keçmiş mədəniyyət müxtəlifliyi və mühəndislik möcüzəsi olan brendləri ilə dünyanın ən çox miqrant qəbul edən ölkələrindən biri olan Almaniya haqqında az bilinənləri öyrənməyə hazırsınızsa, başlayaq. Səfərimiz Almaniyayadır. Orta Avropa ölkəsi olan Almaniyaya tarixdə ilk məskunlaşanlar German və Kelt tayfaları olub. Germanlar tayfalar köçü dövründə Keltlərlə və orta əsrlərdə isə Slavyanlarla qarışaraq Alman xalqını formalaşdırıblar. Bu xalqlar 100 illər boyunca müqəddəs Roma-German imperiyası kimi güclərin idarəsi altında yaşayıb. Fransız inqilabının baş verdiyi illərdə isə Yaponiyada güclü milliyyətçilik axınları başlayıb. Daha sonra Alman xalqı birləşərək bir çox müharibələrə girib və nəhayət 1871-ci ildə müstəqil Alman imperiyasını qurublar. Lakin Almanlar 1-ci Dünya müharibəsindən sonra məğlub olaraq ciddi sanksiyalara məruz qalıb, iqtisadi və siyasi böhranlar yaşayıblar. Alman diktatoru Adolf Hitler ölkəni böyük vədlərlə idarəyə götürsə də, Almanlar 2-ci Dünya müharibəsində də məğlub olub və tarixlərinin ən qaranlıq dövrlərindən birini yaşayıblar. Çünki Almaniya müharibəni uduzduqdan sonra SSR və digər qərb güclərinin nəzarətinə keçib və növbəti Alman birliyini yalnız 1990-cı illərdə qura bilmişdilər. Bəs Almaniya xüsusilə son 100 illikdə bu qədər mənfi hadisələr yaşamış olmasına baxmayaraq, necə oldu ki, bugün dünyanın ən çox qısqanılan və ən xoşbəxt, ən zəngin ölkələrindən birinə çevrildi? Çoxlarına görə bu sualın cavabı olduqca aydındır. Almanlar gördükləri hər işdə həm intizamlı oldular, həm də ağıl və elmin yolunu izlədilər. Atdıqları düzgün addımlar və dəqiq yatırımlarla böyük markalar yaratdılar və iqtisadiyyatın nəhəng ölkələrindən birinə çevrildilər. Sənayeləşmə, təhsil, elm, idman və bir çox sahələrdə o qədər uğurlu oldular ki, keçmişlərindəki onlarla acı xatirələrə baxmayaraq çox surətli şəkildə toplanıb özlərinə sivil və xoşbəxt bir ölkə qurdular. Elə isə gəlin bu videoda bugünkü 83 milyon əhalisi olan Almaniyanı və Alman cəmiyyətini yaxından tanıyaq. Bu şəhərdə 4 milyona yaxın insan yaşayır. Geniş küçələri, baxımlı meydanları və möhtəşəm daş binaları ilə tanınan Berlin tamamilə betonlaşan bir şəhər deyil. Əksinə, olduqca yaşıllıqlara sahibdir. Berlin bu yaşıllığı şəhərdən keçən çaylara, kanallara və göllərə borcludur. Bundan əlavə Almanlar Bremen, Köln, Frankfurt, Münhen, Hamburg kimi bir çox tanınmış şəhərlərə sahibdilər. Ölkədə insanlar dünya üzrə ən çox öyrədilən 3-cü dil olan Alman dilində danışırlar. Hətta İsveçrə, Avstriya və Lüksemburq kimi ölkələrin rəsmi dili də Alman dilidir. Buna baxmayaraq Almaniyada milyonlarla miqrant yaşayır. Almanlar qaydalara, ətraf mühitin təmizliyinə, şəxsi həyatın məxfiliyinə və dəqiqliyə olduqca önəm verirlər. Məsələn, zibillərinizi küçədə təkrar emal qutularına atmasanız və ya yol hərəkəti qaydalarına əməl etməsəniz, ciddi cərimələr ödəməli olarsınız. Onlar üçün tam mənası ilə müstəmləkəçi bir cəmiyyət desək yerinə düşər. Məsələn, Almaniyada insanlar hər hansı bir səbəbdən ayıblanacaq və ya utanılacaq bir vəziyyətə düşməkdən çox çəkinirlər. Buna görə də həm işlərində, həm də şəxsi həyatlarında mümkün qədər səhv etməməyə çalışırlar. Bəs Almanlar bu qədər işləmələrinə baxmayaraq dolanışıq çətinlikləri çəkirlərmi və ya həyatlarından şikayət edirlərmi? Bildiyiniz kimi, bir insan üçün ən əsas ehtiyaclar əsasən mətbəx xərclərindən keçir. Almaniyada mətbəx alış-verişlərinizi edə biləcəyiniz bir çox yerli və milli supermarket şəbəkələri mövcuddur. Bu marketlərdə bir alış-veriş arabasını tamamilə doldurmaq orta hesabla 100-150 avro arası dəyişir. Yəni, təxmini bir hesablama aparsaq, 4 nəfərlik bir ailə ayda 600 avro xərcləməklə istədikləri hər cür yeməyi rahatlıqla yeyə və sağlam, dolğun bir həyat sürə bilər. Orada yaşayan bir dostumdan aldığım məlumatlara əsasən yemək, içmək, kirayə və bütün kommunal xərclərlə birlikdə ayda 2000 avro civarında xərcləri olur.
Orta statistik bir Alman vətəndaşının da ayda 2000 ilə 4000 avro arasında qazandığını nəzərə alsaq, bu ölkədə insanların narazı və ya bədbəxt olma ehtimalının çox aşağı olduğunu, həyat standartlarının isə yüksək səviyyədə olduğunu rahatlıqla deyə bilərik. Bundan irəli gəlir ki, onlar həqiqətən həyatdan zövq almağı çox yaxşı bilirlər. İnsanlar təbii olaraq insanca yaşamağın vacib şərtlərindən biri olan tətili mümkün olan ən yaxşı şəkildə dəyərləndirirlər. Tətil planları adətən öncədən hazırlanır, rezervasiyalar edilir. Qışda adətən qış idman növləri ilə məşhur bölgələrə gedirlər. Yayda isə istirahət üçün dünyanın istənilən nöqtəsində dəniz və günəşin dadını çıxardırlar. Alman cəmiyyətinin ən diqqət çəkən xüsusiyyətlərindən biri də çox oxumalarıdır. İnsanlar daim oxuyurlar və əksəriyyətin gündəlik mövzularla bağlı bir fikri olur. Sadəcə evlərində və ya bir yerdə istirahət edərkən yox, ictimai nəqliyyatda, dayanacaqlarda və hətta yeriyərkən belə oxuyurlar. Bu da Alman xalqını fərqli bir mədəniyyət səviyyəsinə qaldırır. Mədəniyyət səviyyəsi demişkən, Almaniyada insanlar mədəni tədbirlərə və incəsənətə də çox önəm verirlər. Hər şəhərin öz muzeyləri, opera və balet səhnələri, teatrları, konsert zalları, böyük kitabxanaları və bir çox başqa mədəni fəaliyyət sahələri var. Ən gözəli isə odur ki, bu sahələrdəki tədbirlərə ciddi tələbat var. Almaniyada incəsənət və sənətçi dəyərlidir. Çox mühüm iqtisadi güc olduğunun da altını bir daha cızmaq istəyirəm. Belə ki, dünyanın ən böyük 500 şirkəti içərisində 37 şirkətə sahibdilər və bunların arasında Volkswagen, Mercedes, BMW, Audi, Porsche kimi bir çox məşhur markalar var. Buradan da başa düşmək olar ki, dünyanın ən böyük avtomobil istehsalçılarından biri olmaları səbəbindən çox qiymətli iş sahələrinə sahibdilər. Əgər bir gün Avropaya daimi köç etməyi düşünürsünüzsə, bunlara da diqqət yetirin. Sizə qucaq açan bir millətin mədəniyyətinə zidd hərəkət etməyin. Öz həyat tərzinizi oranın xalqına zorla qəbul etdirməyin. Heç kimə hörmətsizlik etməyin. Hər cür fərqli fikrə hörmətlə yanaşın. Əgər siz özünüzü oranın şərtlərinə uyğunlaşdıra bilməsəz, yerli insanlardan ciddi reaksiyalar görərsiniz və hətta ölkədən çıxarılarsınız. Daha sonra həm siz onlara, həm də onların sizə qarşı irqçilik ittihamları ilə əl sürərlər. Nəticədə isə həm öz ölkəmizin adını, həm də millətimizin nüfuzunu zədələyərsiniz. Belə, video haqqında fikirlərinizi və məndən hansı ölkələrdən danışmağımı istədiyinizi şərh bölməsində paylaşmağı unutmayın. Dünyanı birlikdə kəşf edəcəyik. Bu səbəbdən yeni videolarımı qaçırmamaq üçün kanalıma abunə olun. Növbəti videoda görüşənədək sağ olun.